Hər vaxtınız xeyir olsun dəyərlisizlər. Mən Ayşadqo Fərbinizi salamlayıram. Bu gün də sizlərlə təhsil verənlərin sertifikatlaşdırılmasına dəstək məqsədi ilə növbəti bir mövzу sınağının izlahını verəcəm. Bu gün 25 sual sizə təqdim edəcəm. Siz də özünüz mənimlə parallel bir formada bu testləri işləyərək 25 sual üzərindən neçəsini doğru yazdığınızı yoxlaya bilərsiniz. Mövzumuz haqqında bir qədər sonra məlumat verəcəm. İlk növbədə Instagram üzərindən kimlər ki bizi izləmirsə, nail.sadiqov Instagram adresindən bizi izləyə bilərlər. İnşallah yaxın müddətdə yenədə yaxın günlərdə artıq paylaşımlar start götürəcək. Həmin paylaşımlardan yararlana bilərsiz. Əlaqə və olaraq Telegram kanalımıza kimsə qoşulmayıbsa, nail.sadiqov Telegram kanalına da qoşula bilərsiniz. Bu videonun ümumi alt hissəsində bütün linklər yerləşdiriləcək açıqlama bölməsində. Oradan bütün sosial şəbəkələrə daxil olaraq bizi izləyə bilərsiniz. Bugünkü izah edəcəyim sınağın PDF versiyası da Telegram kanalımıza yüklənəcək. İndi burdan sizə göstərirəm bunu. Yəni PDF formatdadır. 2023-cü ildə, yəni belə deyək, planlaşdırılan sertifikat imtahanına dəstək məqsədi ilədir. Də axırda cavablar falan da verilib. Yəni yararlana bilərsiniz olaraq. Hər bir şey detallı formatdadır. Mövzumuz təbii ədədlər üzərində əməllərdir. Bura nələr daxildir? hazırda buna ədət məsələlərinin içərisinə də veririk. Azalan, çıxan, fərqin, nə bilim toplanan, toplanan cəm və s. və sairə bu tipli. Bir də ardıcıl ədədlərlə bağlı olan suallardır. Əlavə olaraq hesab əməllərinin xassələrilə bağlı suallar var. Daha sonra əməllər sırasına uyğun olaraq ifadənin hesablanması və s. və yəni, sairə bu tipli suallar da qarışıq formada burada verilibdir. Belə çox vaxt itirmirik. Bu sualların izahına keçid edəcəm. İki növbədə kanalımıza abunə olmağı və videonu bəyənməyi Unutmamısınız dostlar, siz də dəstəkməqsədi ilə bizə bu formada yardım edə bilərsiniz. Bizim qruplarımız artıq start götürüb sertifikatiz üzrə. Kimlər ki sıfırdan olan qruplara qoşulmaq istəyirsə, yəni yenə başlayıb qruplar 055 nömrəmizi bilirsiniz. 055 66 yazatamı yox, 239 2041. Düzdü belə nömrə yazmırıq, amma bu gün Niyə yer olmadığı üçün bu formada yazmış olduram. Bu nömrəyə yazaraq bizim sertifikasiya hazırlıq qruplarına qoşula bilərsiniz. Dərslərimiz çox keyfiyyətlidir. Ümumiyyətlə bütün dərslər sistemli formadadır, ardıcıl formadadır. İnşallah indi özünüz qoşulan zaman da bunu əmin olmuş olacaqsınız. Çox vaxt itirmirik, keçid edirik sualların izahına. Yəni həm suallar, sadəcə əlavə bir yerdə. Burada böyük şəkildə sizə göstərirəm. Başlayaq bir-bir izahlara. Siz videonu saxlayıb əvvəlcə özünüz yazırsınız, sonra mənim izahımla yoxlayırsınız. Birinci sual azalan çıxılan fərqin cəmi 120 it azalanı tapın. Ümumiyyətlə yadda saxlayırıq ki, azalan çıxılan və fərqin cəmi 120dsa, cə, azalan avtomatik bu cəmin yarısı olur. Bu həmişə belədir. Yəni cavab olacaq birinci sualda 60. Bunu da özünüz də yoxlaya bilərsiniz. Azalan çıxılan fərqi toplayın, onun cəminin həmişə yarısı sizə azalanı vermiş olur. Sual 2. Azalan çıxılan və fərqin cəmi ən böyük iki rəqəmli cütədə də bərabərdir. Yəni ən böyük əkil rəqəminin cəmi nədir? 98-dir. Bunu qeyd edirəm burada. 98-in yarısı nədir? 49. Yəni azalın 49-dur. Birbaşa bunu tapdıq bayaqçı qayda üzrə. Bizdən çıxılma hazır vermişdi. Çıxıram 20. Fərq istiyəcək bizdən. Bu da bərabərdir fərqə. Bu da nəçə olacaq? 49-dan 20 çıxanda 29 qalmış olacaq. Deməli fərq 29-a bərabər olmuş oldu dostlar. Sonra növbəti sualımıza keçid edirik. Sual 3. Azalana 40 vahid artırıb, çıxılan 20 vahid azaldsaq, fərq necə dəyişər? Bu tipli suallarda özünüzü çaşdırmamaq üçün yerinə hədlər qoyub yaza bilərsən. Mən yuxarı hissədə yazacağam daha rahat formada görsənməsi üçün. Nə bilim, məsələn belə bir şey yazaq. 50 - 30. Və ya 50 - 40, fərqi yoxdur. 50-dən 40 çıxanda nə qalır? 10 qalmış olacaq. İndi bunu dəyişirəm verilən şərtə uyğun formada. Bizə şərtdə nə deyirdi? Deyir ki, azalanı 40 vahid artdıracaq. Azalan 50 idisə 40 vahid artırdım, oldu 90. Çıxılsın. Çıxılanı 20 vahid azaldıram. 40 idi, 20 vahid azaldım, oldu 20. İndi 90-ın 20-sı qalır, 70 qalmış olacaq. Bayaq 60 idi, indi 70 oldu. Deməli nədir? Artım oldu. Nə qədər artdı? 60 vahid artmış oldu. Yəni cavab belə olur ki, 60 vahid artdı. Belə yaza bilərik 60 plus qabağına qoyuram, yəni 60 vahid artım var. Bu tipli suallarda yəni şifahi də fikirləşə bilərsiniz, amma ən gözəli yerinə ədəd qoymaqdır ki, özünüzü çaşdırmırsınız. Növbəti sual 4. Toplananlardan birini 15 vahid artırıb digərini 8 vahid azalsaq cəm necə dəyişir? Yəni bunu da belə düşünə bilərsiniz ki, ədədin biri 20dir, elə digərində məsələn 20 götürün, 2 dənə toplanandır, cəmi 40-a bərabərdir. Toplanmalardan birinə 15 vahid artırdım. 20-nə 15 vahid artıranın nə olacaq? 35 olacaq. Üzərinə gəlsin. Digərini 8 vahid azaldıram. Olacaq 12. Yəni 20 idi, 8 çıxdım, qaldı 12. Bərabərdir. Bunu da toplayana edəcək. Deməli 3 üstə bir gələndə 4, 5 üstə gələndə 7.70 olacaq. Deməli bayaq 47 idi, indi oldu 47. Nə qədər oldu? 7 vahid artım oldu. Yəni bu da artdı. Düzgün cavabımız olur 7 vahid artar. Növbəti 5-ci sualımıza keçid edək. Vuruqlardan birini 8 dəfə artırıb digərini 2 dəfə azaldsaq hasil necə də dəyişir? Burada da 2 dənə vuruq götürə bilərsiz. Məsələn belə götürək 1 vuruq 2. Nələ vuruq götürürsüzsə, yenə yəni, artırıb azalda biləsiniz də. 1-i çevrəndə 2 edir. İndi şərt daxilində bunu dəyişək. 8 dəfə artırıramsa birinci vuruq olacaq 8. Yəni 1 idi, 8 qatı oldu 8. Vurulsun. Digərini 2 dəfə azaltdım. Bayaq 2-dən 2-ni 2 dəfə azaldılar, 2-ni 2-yə bölürəm, düşür 1. 8-i 1-ə vuram dedir, 8. Bayaq 2-dən oldu 8. Təbii ki, burada dəfə ilə verəcəksiz. Baxın, vurmada dəfə ilə olur da. Cavabı yazmırsansa 6 vahid artır. Qətiyyən yazırsınız ki, deməli, indi bayaq 2-dən oldu 8. Nəçə dəfə artdı? 8-i 2-yə bölürsüz, 4. Deyirik ki, 4 dəfə artar. Aydındır? Yəni istənilən ədədi qoyub yoxlasaz, görəcəksiz ki, 4 dəfə artı baş verdi. Deməli vuruq vuruq hasildir. Sonra böləndən bölən qismətdir. Burada dəfə ilə artıb azalır. Toplanan toplanan cəm, azalan çıxılan fərqi isə müəyyən vahid qədər artıb azalmış olur, məllər. Bu suallar yəni adi suallar deyil. Qəbul imtahanında sizin qarşınıza çıxa biləcək potensial suallardır. Yəni bunu mütləq sürətlə vurğulayıram burada. Adi suallar izah etmirəm. Sual alta vurqlardan birini 3 dəfə, digərini 6 dəfə artırsak, hasilimiz də dəyişir. İkisi də artıbsa, birbaşa 3 x 6-ya vurub 18 ala bilərsiniz. Yəni bayaq biri artmışdı, bir az almışdı deyə. 8-i 2-yə bölüb 4 dəfə artımını tapa bilərsiniz. Yəni artan daha çox idi. Məsələn bunu belə yaza bilərsiniz. 1 vuraq 1 bərabərdir 1. Bir. Birini 3 dəfə artırdım oldu 3, digərini 6 dəfə artırdım, yəni oldu 6. Burdakı ədədlər deyirəm 1 ilə 1 oldu 18. Görürsüz, 18 dəfə artdı. Sonra 7-ci suala baxırıq. Bölünəni 4 dəfə artırıb böləni 2 dəfə azaldsa, qismət necə dəyişər? Məsələn, belə bir şey yazıram: 4/2. 4-ü 2-yə böləndə düşür 2 düşür qismətdə. İndi bölünəni 4 dəfə artırırıq. Olur 16. Böləni 2 dəfə azaldıram, olur 1. Deməli nə oldu? 16-nı 1-ə böləndə düşdü 16. Bayaq qismət 2 idi, indi 16-dır. Neçə dəfə artmış oldu? Əlbəttə ki, Gördüyünüz kimi qismət artdı, özü də 8 dəfə. Deməli nə olacaq? 8 dəfə artar yazmış oluruq. Yəni vurma ilə bölmədə dəfə ilə olur, də bunu hamımız bilirik. Sonra 8-ci sual ardıcıl ədədlərlə bağlı suallardır. Burada konkret qaydalar var, dəyərli müəllimlər. Kimlər bilmirsə dərslərimizə iştirak etmirsə, YouTube üzərində yazır Ardıcıl ədədlər Nail Sadıqov. Yəni təhsilin üstü bu bölmədən çoxlu suallar salır. Ona görə mükəmməl formada bu bölməni bilməlisiniz hər biriniz. O videoya baxın, yəni bunlar sizə çox asan gələcək mən birbaşa qaydı izah edəcəm. Ardıcıl sözü verilsə və cəm varsa birbaşa 123-ə bölürsüz. 123-ü bölünə düşür 40. Yəni ortadakı ədəd 40-dır. Üç dənə ədəddir axı. Bax bura yazdım 40. Ardıcıl ədəddir də. Növbəti olacaq yəni soldakı 39, bu da olacaq 41. 39, 40, 41. Üç dənə ardıcıl ədəddir cəmi 120-dir. Kiçik ədədin rəqəmləri cəmi təpan kiçik ədədimiz 39-dur. Rəqəmlər cəminin olacağı 3 + 9 gələndə 12 itmiş olacaq. Demək ki, 8-ci sualda doğru cavabımız 12-yə bərabər oldu. Növbəti 9-cu suala baxırıq. Beş ardıcıl tək ədədin cəmi 155-ə bərabərdir. Bu ölk ədədi tapın. Yenə yəni, eyni qayda üzrə 155-i, yəni ardıcıl olduğu üçün 5-ə böləcəm. 155-i 5-ə böləndə çıxır 31. 31 ortadakı ədəddir. Diqqətli oluruqsa ardıcıl tək ədədlərdən söhbət gedir. 2 dənəsi bunun solundadır, 2 dənəsi də sağındadır. Növbəti 33 olacaq böyük tərəfə getsək, bu da 35-dir. Deməli ən böyük ədədimiz 35-ə bərabərdir. Doğru cavab kimi. Bu bir tərəfi hesablasaz, bu olacaq 29, bu da olacaq 27. -dir. Bizdən böyük ədədi soruşurduq, böyük ədəd yəni 35-ə bərabərdir. Sonra davam edirik. 10-cu suala baxırıq. 4 ardıcıl cüt natural ədədin cəmi 68 edir. Kiçik ədədin 2-minsini tapın cüt sayıda olan da yenə, yəni, yəni fərq etməz. Eyni qayda işləyəcək. 68-i böləcəksiniz 4-ə. 68-i 4-ə bölünə düşür. Bir də nə burada böləyin. 68-i 4-ə böləndə 17 düşür deyəsən, eləmi? 17, bəli, 17 düşəcək. 17-ni burdan qeyd edirik. Amma 17 tək deyil də? Üzr istəyirəm, cüt ədəd deyil. 2 dənəsini bu bir tərəfə yazırsınız əvvəlcə, ikisini də bu bir tərəfə. İndi yəni, gəlin bunu nizamlayaq. 17-nin əvvəl nə var? 16 var, cüt ədədlərdən. Burda da 14 var. Sonra bu biri tərəfə keçsək 18 var, burada da 20 var. Deməli 4 dənə ardıcıl cüt ədəddir. 17 artıq sıradan çıxır özü. 14, 16, 18, 20. Bunları toplasaq 68-ə bərabər olur. Bizdən də kiçiyədənin 2-sini tap deyir. Kiçiyədədimiz 14-dür. 14-ün 2-sini də 28-ə bərabərdir. Demək ki 10-cu sualda doğru cavab 28.70 olacaq. Belə suallarda tələsmək olmaz heç bir zaman. Yəni kiçicə də təparıs 14 elə variantda götürərsən, xeyr, tələsmək olmaz. 2 misl deyirsə, 2-yə vurmağı unutmuruq, dəyərli müəllimər. Deməli, cüt sayı da olanda həmişə əvvəlcə bölürsüz, ortada bir dənə ədəd yazırsınız. Təbii ki, 17. Bunların heç birinə aid deyil. İkisini bu bir tərəfə keçiririk, ikisini bu bir tərəfə. 6 dənə olsun üçün bura yazacaqsa 3-ün bura. Bax bu qayda keçərlidir. 11-ci sual. İki ardıcıl natural ədədin cəmi 81 edir. Bu ölkədən rəqəmlər cəmini tapın. Burada da 81-i 2-yə bölünə düşəcək 40 dəfə düşür və qalıq qalır. Növbət ədədi olmalıdı əlbəttə ki 41-dir də, yəni başlandı. 40-la 41-i toplasanız 81 etmiş olar. Bizdən bu ölkədən rəqəmləri cəmini tapın deyir. Bu ölkədimiz 41-dir. 41-in də rəqəmləri cəmi demək 5 etmiş olarcək. Doğru cavab 11-ci sualda 5-ə bərabərdir dəbiçik bunu təyin edə bilərsiz. Bütün bu sualları balaca A deyirsiniz, məsələn. Arıcıl ədədlər onda A+1, A+2 belə. Arıcıl təskitli olanda A+ ə, daha doğrusu A, A+2, A+4 bu qaydızla yaza bilərsiz. 12-ci suala baxırıq. Aralarındakı yaş fərqi 3 olan 5 qardaşın yaşları cəmi 60 edir. Kiçik qardaşın yaşını tapın. Bu tipli suallar dəyərli müəllimərsində arıcıl ədədlərlə bağlıdır. İndi məntiqini izah edəcəm. Yəni növbəti vaxtlarda belə suallara görəndə vaxt itirmirsiniz. 3 üç artırdı, düzdür? Yaş fərqləri 3-dür. Beş qardaşdır. Nə edirsiz? 60-ı cəmi 60-da bölürsüz 5-ə. Düşəcək 12. Ortancə qardaşın yaşı 12-dir. Beş nəfər deyir. İkisini bu bir tərəfə yazacaq, ikisini də bu bir tərəfə. Gəlin hesablayaq burdan. Deməli 12-dən əvvəlcə 3-ü çıxırsınız, qalır 9. Yəni 3 üç artırdı da bular. Fərq üstü daha doğrusu. Bu da 6. Bu bir tərəfə getsək 15, 3+3-ə gəldim 18. Bizən nə soruşdu? Bizən soruşurdu, kiçik qardaşın yaşını tapın. O da 670 olacaq. Düzgün cavabımız 6-ya bərabərdir. Növbəti 13-cü sualla baxırıq. Qəssab hər gün əvvəlkindən 8 kq çox olmaqla 3 gün ərzində cəmi 90 kq ət satdı. Bu qayda üzrə qəssab 5-ci gün neçə kq ət satacaq? Demək, dəyərli müəllimlər, eyni bir şeydir. Yəni bu tipli suallar təhsil müstəfədən istifadə olunur. Harcı dəftərlə bağlı tənlik də qura bilərsiz amma vaxt itirmirsiniz. Nə edirsiz? Cəmi 90dsa 90-ı bölürük 3-ə, düşür 30. 3 gün ərzində 90dsa, deməli 2-ci gün 30 satıb bu. 1-ci gün nəçə olub? 1-ci gün 22 olub. Yəni 30-dan 8 çıxırsız. Bunu tapırsız. 30-sa 8 gələndə 38, bu 3-cü gündür. Bura 4-cü gün, günü, bura da 5-ci günü yazacam. Bunu artıq hesablayıram. 38-nə 8 gəlirəm. Axı 8+8 artır. 38-nə 8 gələndə edəcək 46. Sonra 46-nın üstə də 8 gələndə 54 etmiş olacaq. Bizdən 5-ci günü soruşur, deməli 5-ci gün 54 kq ət satmış olacaq. Doğru cavabımız 54-ə bərabərdir. Sonra 14-cü suala baxırıq. Bu səhifənin sonundadır, bəli elə belə baxa bilərik. Maşın hər saat əvvəlki ilə müqayisədə sürətini 10 km/saat artıraraq 5 saatda 400 km məsafə qət etdi cəmi. Okay. Maşının ilk saatdakı sürətini tapın. Yəni 1 saat məsələn müəyyən qədər gedir. Növbəti saat 10 artırır, 10 belə-belə gedir. 400-ü bölürsüz 5-ə. Çıxır 80. Yəni ortadakı saatda 80-lə gedib. 2 dənəsini bu bir tərəfə əlavə edirsiz, 2 dənə də bu bir tərəfə. İndi gəlin hesablayaq. 10-un artırdı. Bura 70 olacaq. Qura 60 olacaq. Bax o bir tərəfləri də tapaq. Bura 90 olacaq, bura da 100 olacaq. Yəni 10-un fərq var. Bizdən də maşının ilkin sürətini, yəni ilk saatdakı sürətini soruşur. O da 60-a bərabərdir. Yəni maşın 60-dan gedir 1 saat, növbəti saat 70-lə gedib, sonra 80-lə, sonra 90-la, sonra 100-lə. Toplam olaraq 400 kilometr məsafədir. Yəni başlanğıc sürəti, ilkin sürət 60-a bərabərdir. Bura qədər videoya baxmısınızsa, müəllimlər, videomuzu bəyənməmisinizsə, zəhmət olmasa videonu bəyənin, like edin. Yəni bəyənmək, like etmək eyni bir anlayışdır. Əlavə olaraq ətrafınızdakı digər insanlarla da bölüşə bilərsiniz. Şərh bölməsində öz dəyərlə şərhlərinizi yazıb, belə deyək, fikirlərinizi bizimlə bölüşə bilərsiniz. 15-ci suala baxırıq. Deməli, sual nədir? Fermer hər gün əvvəlki gündəkindən 15 kq çox olmaqla 3 günə 210 kq kartof toplayır. Şərti əsasən fermer 4-cü gün neçə kq kartof toplayar? 210-u bölünsüz 3-ə 70 Yəni 3 günə 210-sı ortadakı 70-dir. 15 15 fərq var axı. 70-dən 15 çıxanda qalacaq 55. Bu formada qeyd edirik. 55 70, sonra üzərinə 15 gələndə 85. 3 gün ərzində indi yəni belə olubdu da bu. Daha sonra müəllimlər 4-cü günü soruşur. 85-in üstə də 15 gələndə 100 70 olacaq. Deməli 4-cü gün 100 kq kartof toplayır. 15-ci sualda doğru cavabımız 100-ə bərabərdir. Ümid edirəm artıq məsələlərlə bağlı bir problemimiz yoxdur. Yəni bu tipli məsələlər məntiqin bilin ki, ardıcıl ədədlərə söykənir. Növbəti müəllimlər əməllər sırasına uyğun ifadələrin hesablanmasıdır. İndi bir-bir hamısını hesablayacaqsan. Təbii ki, kalkulyatordan istifadə edə bilərsiz siz də burada. Yəni işinizin rahat olması üçün. Deməli, indi mən bir-bir burada hamısını sizə deyəcəm. Əvvəlcə nə edirik? Mötərizə olan ifadələrdə bildiyimiz kimi mötərizənin içə həl olmalıdır. 121-i vuracam 4-ə edəcək 484. Yəni bax bu hissə 484-ə bərabərdir. Hələ ki bura. Sonra bu 484-lə demə bu bərabər 484-ə 484-ün üstünə nə gələcəm? 1220-ni. 1220. Bu bərabər olur 1704. Demək ki, mötərizənin içi 1704-ə bərabərdir. Sonra aldığımız 1704-ü var, onu bölürəm 4-ə. Qalır 426. Yəni bu 4-ə böldüm düşdü 426. Sonra 426-dan çıxacam 340-ı. O da bərabər olacaq 86-ya. Demək ki, 16-cı sualdır. Doğru cavabımız 86-ya bərabərdir. Sonra keçək növbəti 17-ci suala. Burda da eyni qaydadır. Əvvəlcə 1242-ni böləcəm 3-ə. Yəni mötərizənin daxili həlli olmuş olacaq. Gəlin birlikdə bölmüş olaq bunu. Deməli, hesablayaq 1242 bölünsün 3. 3 yerə bölünə bilən ədədlər 414. 1995-dən çıxıram 414-ü. Qalır 1581. Deməli buranın cavabı olur 1581. Aldığınız 1581 cavabını vurursuz 111-ə. O da 175491 edəcək. Bax buranın cavabı ümumilikdə. Deməli burdan bura qədər hesabladıq, elədi 175491. Sonra bu biri tərəfi vurursunuz. 39236-nı da 4-ə vuracaqsınız. Deməli 39236 * 4. Aldığınız cavabdan, yəni 39236-nı 4-ə vurdunuz. Bu ayaqçı cavab. Yəni 175491-dən bunu çıxacaqsınız. O da qalır 18547. Əgər yanlış hesablamadıqsa, deməli 17-ci sualda 18547 alıbmış olacaq. Buradan yazım bunu. Bax, 17-ci sual 18547-dir. Yəni qabılda böyük ədədlər düşür. Kalkulyatordan istifadəyə də icazə var. Ona görə istifadə edək. Bacarmasınız ki, kalkulyatordan böyük ədədlər düşəndə işiniz rahat olsun. Biraz aşağı düşək müəllimlər. 17-ni yazdıqdı eləmə. Aha, 18 nömrəli sualla baxacağıq. Bu sual daha rahatdır əslində. Yəni kiçik ədədlərdir. Sadəcə qaydaları bilməlisiz. Bu mötərizədən başlayaq. 20-ni 5-ə böləndə 4 düşür. 48-in üstə 4 gəlirəm. Qeyd edəcəyəm 52. Sonra 52-dən 32-ni çıxıram bütün bu mötərizənin içi. 52-dən 52 32 çıxanda nə qalır? 20 qalacaq. Yəni buranın cavabı bütöv oldu 20. Buranı saxlayırıq artıq. Sonra 8-dən 4 çıxıram 4. 12-ni 4-ə böləndə 3. 20-dən 3 çıxanda 17 qalmış o olur. Əslində burda cavab oldu 17. Keçək bu biri tərəfə, yəni buranı hesablamış olağın. Əvvəlcə bi yana da piseni hesablayacam. Ə, deməli burada mötərəcə hə, hesablayıb ən axırda 3-ə vuracaq, yəni 3-öl tərəfdəki. Deməli müəllimlər nə edirəm? 144-ü bölürəm 6-ya. 144 bölünsün 6. Düşəcək 24. Yəni buranın cavabı 24-dür. Sonra 24-ü vururam 2-yə. Düşəcək 48. Yəni bax bu hissə bura qədər. Buranın cavabı 48-dir. Buranı hesablaq. 6-nı 2-yə vurduqda 12, 36-dan 12 çıxanda nə qalacaq? 36-dən 12 çıxanda 24. Sonra 48-lə 24-ü toplayıram. Edir 72. 72-ni də vururam 3-ə, deyir 216. Əgər yanlış hesablamadıqsa, 19-cu sualda doğru cavab 216-ya bərabərdir. Sadəcə əsas məsələ müəllimlər, burada ardıcılığa düzgün riayət etməkdir. Ümid edirəm, yəni problemləriniz yoxdur bu suallarla bağlı. Yəni rahat formada ötdəsindən gəlirsiniz. Bəzən düzdür, müəllimlər bu suallarda çətinlik çəkə bilərlər amma hər kəs bacarmalıdır mütləq sürətlə. Deməli 19 nömrəliində yazdıq. Ha okey, 20-ni və 21-i yazacağıq sonra. Uyğunlaşdırma tipli suallarımız da var, onlara da baxmış olarıq. Ee, 19 nömrəli suala, ha okey, onu yazdıq. 20 nömrəli suala baxaq. Deməli burada nə edəcəksiniz? Yenə də eyni qaydanı tətbiq edirik. Biraz böyük ədədlərdir, amma böyük ədədlər bizi qorxutmur. Əvvəlincə 894-ü bölürəm 3-ə. 894-ü 3-ə böləndə düşür 298. Sonra 1867-dən 1867-dən çıxıram həmin bu ədədi. Yəni 298. O da qalır 1569. Deməli 1569. Bunu vuracam 304-ə. Okay, 476976. Bundan da çıxacam. Sonra bunu vurursuz. Yəni çıxıb sonra ikiə vurmursuzlar. Əvvəlcə bunu da hesablayım burada. Okey, indi burda yenə yəni kalkulyatordan istifadə edə bilərsiniz. 46000 444-ü vurursunuz 2-yə. Cavabı çıxırsınız, qalır 384088. Əgər yanlışlıq etmədiksə, bəli 384088. Burdan qeyd edirəm, 384088, dəyərli müəllimlər. Həssan, doğru cavab budur burdadır. Sonra axırıncı sualımıza keçid edirik. 21 nömrəli sual axırıncı deyəndə, yəni əməllər sırasoyun ifadənin hesablanması ilə bağlı axırınca nəzər tuturam. 9-dan 7 çıxıram, qalır 2. Buranın cavabı oldu ki, 2. 2-ni vururam 4-ə. Edəcək 8. Sonra 8-in üstə 5 gələcəm, edəcək 13. Yəni ardıcıl formada gedir. Sonra 13-ü vuracam 4-ə. Edəcək 52. 52-dən 7 çıxacam, qalacaq 45. 45-i 9-a böləndə çıxacaq 5. 5-in üstə də 12 gələndə 1770 olacaq. Deməli 21-ci sualda Doğru cavabımız 17-yə bərabər olmuş olacaq. Sonra davam edirik, növbəti suallarımıza keçid edək. 22-ci suala baxırıq, uyğunlaşdırma sualıdır. Aha. Deməli hər bir, yəni ümumiyyətlə də əməllərdə vurma əməlində, toplama əməlində, bölmə əməlində xassələri var da, bildiyimiz kimi. Çıxma ilə bağlı xüsusiyyət yoxdur, yəni bunu kənarlaşdıra bilərsiz. Bir-birinə baxaq. Paylama qanununun nə də var? Paylama qanunu, müəllimlər bir vurmada var, bir də bölmədə var. Yəni AB yazırıq birə. İkinci də qruplaşdırma. Vurmanın qruplaşdırma qanunu var, bir də toplamanın qruplaşdırma qanunu var. Yer dəyişmə məsələsinə gəldikdə yenə də vurmada var. A burda uyğun gəlir. Bir də toplama da var. Bax bu forma. Deməli birinciyə AB, ikinciyə AB. Ha üzr istəyirəm. Birincidə AD olacaq. Ha burda B yazdım. Özürlə hesab edim. Bunu D edək. OK. Deməli, birinci də AD paylama qanunu, yəni vurma ilə bölmədadır də. İkinci də AB qruplaşdırma, vurma ilə toplamadadır. Yer dəyişmə də yenə də vurma ilə toplamadadır. Yəni xassələri hər bir müəllim detallı formada bilməlidir. İndi yəni, bunlarla bağlı suallar da var burada. 23-cü sual. Hansı variant vurmanın qanunlarına uyğun deyil? Bir-bir yoxlayaq. A variantı vurmanın paylama qanunudur və yaxud paylama xassəsidir. A-nı C-yə vururuq. AC Sonra B ni C-yə vururuq, BC. Burdan yazmış olduq. Sonra A-nı C-yə vururuq, burada da vururuq, A B-ni C-yə vururuq, AC də yənisin, BC sadəcə işarələrə fikir verirsiz ki, yəni yerində qalsın. Bu doğrudur, bu doğrudur. Bular nə oldu? Vurmanın paylama xassələri oldu. C variantı ABC, sonra A * B * C-ni mötərizə yazır. Bu nədir artıq? O təbii ki, daha uyğun olanları bir mötərizə daxil edirsə, yəni qruplaşdırır. Bu vurmanın qruplaşdırma qanunudur abcd badc Bu da vurmanın yer dəyişmə qanundur. Yəni vurquların yerini dəyişsə hasil dəyişməz. Sonra e variantına baxırıq. abc ab istəyənsin adı. Yəni belə bir qanun yoxdur da vurmada. Təbii ki, doğru cavabımız e variantı olacaq. Məsələn, burada əgər toplama falan olsa ab istəyənsin acı olardı, amma vurma olanda belə bir şey yoxdur. Yəni mütləq sürətdə a-nı bir dəfə istifadə etmək şərtilə bu da vurma olmalı idi. Belə doğru cavab yəni 23-də e variantına Uyğun gəldi. Sonra 24-ə baxırıq. Fikirlərdən neçəsi həmişə doğrudur? Okei, baxaq. İki natural ədədin hasili natural ədəddir. Bəli. İstənilən iki dənədə də götürün, bir-birinə vurun, həmişə natural olacaq. İki natural ədədin cəmi natural ədəddir. Bəli, istənilən iki natural ədədi götürün, toplayın, həmişə natural olacaq. İki natural ədədin fərqi natural ədəddir. Xeyr, həmişə olmur də. Bizə deyir həmişə doğru olsun. Məsələn, 7 - 7. 7-dən 7 çıxanda 0 qalır. 0 natural deyil. Deməli bu doğru deyil. İki natural ədəd nisbəti natural edir. Səhvdir. Məsələn 7-ni 7-yə böləndə 1 düşür. Bu naturaldır. Amma məsələn 7/5. 7-ni 5-yə böləndə axı natural olmur? Qalığı qalır. Düzdür? Ona görə burda səhvdir. İki rəqəmin cəmi həmişə natural edir. Bu da səhvdir. Niyə? Rəqəm məsələn 0 var. Üstə gələk, digər rəqəm də 0. Ax iki fərqli rəqəm demir. Yəni iki dənə rəqəm 0-la 0-ı götürərəm, natural olmaya bilər də. Demək ki, bu da həmişə doğru deyil. Bizana deyincə neçəsi doğrudur? 2 dənəsi doğrudur. Yəni 1-ci və 2-ci punktumuz doğru olmuş oldu. Davam edirik, növbəti 25-ci suala baxırıq. Deməli, 90282 bölək 123 bölmə əməlində qismətin rəqəmlərinin cəmini tapın. İndi deyəcəksiniz ki, Ay müəllim bu sualda nə var ki? Amma sertifikat imtahanında bu sual var. Səf yazın bir xeyli müəllim var idi. Hətta müəllim var idi ki, 29 ballı kəsilib və bu sualı səhv yazıb. Düşünün bir dənə situasiyanı. Təbii ki 29 ballı kəsilən müəllimlər həqiqətən biraz bəxtsizlik məsələsidir. Və bu sualda, yəni imtahan vaxtı yanlış yazırsa müəllim, indi həyəcandan olub və yaxud biraz diqqətsizlik edib, belə suallara mütləq sıxətə diqqət yetirəcəksiniz. Yəni bölmə ilə bağlı rahat sualdır. 90282. Sadəcə bölürsüz 123-ə. Düşür 734. Bassalom, qismət nə oldu? Qismət oldu 734. Orda sizə qalıqlı bölmədə düşə bilər, təbii ki. Yəni o imtahanda desən qalıqlı bölmə düşmüşdü səhifəmizdə müəllimlərin səhifə yazdığı sualda. Yəni bax belə suallarla da hazır olmaq lazımdır. Cavabımız 734 deyil ha? Yəni bu bölmə əməlinin cavabı 733-dür. Bizdən deyir ki, qismətin rəqəmləri cəmini tapın. Yəni 7 + 3 + 4. 7-nin üstü 3 gələndə 10, üstə də 4 gələndə 1470 olacaq. Deməli 25-ci sualda Doğru cavabımız 14-ə uyğun gəlmiş olacaq. Bax belə. Belə dəyərli izləyicilər, 25 dənə sual işləmiş olduq. Şikircə burada bir xeyli ə, qızıl qaydalar öyrənmiş olduq. Əmin ola bilərsiniz ki, qəbulda da bu sualların oxşarları sizə təklif olunacaq. Bu suallar təkcə Miqim üzr istəyirəm, sertifikat imtahanında deyil, Miqim imtahanında da ən yəni, istifadə olunan sual tipləri də bunu da vurğulayım. Yəni Miq imtahanına hazırlaşan hər hansı bir müdavim də bu videoya baxdısa, əminliklə deyirəm ki, vaxtını itirmədi. Çünki bu tipli sualların oxşarları da əvvəlkilərdə Miqdə istifadə olunmuşdu və sertifikatasiyada da yəni eyni suallar təklif olundu. Belə dəyərli müəllimlər, əgər video sizin üçün faydalı olduysa, videomuzu bəyənməyi və kanala abunə olmağı unutmursunuz. Əgər bu, belə deyək, PDF materialı əldə etmək istəyirsə, yəni bax axırda da düzgün cavabları var hamısının. Buradan yenə yəni, yoxlaya bilərsiniz. Telegram kanalımıza qoşulursunuz Nail Sadiqov. Bu videonun aşağı hissəsində açıqlama bölməsində linki var. Oradan yenə yəni, endirə biləcəksiz. Əlavə olaraq Instagramda da bizi izləmirsinizsə, nail.sadiqov Instagram adlı səhnəni izləyin. Tez-tez yeniliklərimiz olacaq. Həmin yeniliklərdən siz də xəbərdar olmuş ola biləcəksiz. Öz dəyərli vaxtınızı ayırıp videoya baxdığınız üçün hər birinizə öz təşəkkürümü bildirirəm. Sağ olun, qismət olsa birsonrakı videomuzla görüşərik. Hələlik.